Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Elman Allahverdiyev Almaniyada kimi milyonların arxasına keçib. Almaniyada azərbaycanlı Elman Allahverdiyevin çox milyonluq investisiyalar ətrafında qalmaqal davam edir. İndi də azərbaycanlı iş adamı pulların yuyulmasında ittiham edilir. Yerli məmurlar şübhələnirlər ki, Elman Allahverdiyev pulların yuyulması üçün o qədər də mürəkkəb olmayan sxemdən istifadə edib. Belə ki, o, çirkli pullarını bilərəkdən yerli daşınmaz əmlaka yatıraraq sonradan özünü müflis elan edib. Turizm sektorunu xilas etmək üçün yerli hakimiyyət bu obyektləri ondan almağa məcburdur ki, bu da həmin pulların legallaşması deməkdir. Elman Allahverdiyev növbəti dəfə bu pulları hansısa işə yatırmaq fikrinə düşsə və ondan pulların mənşəyi ilə bağlı maraqlansalar, asanlıqla deyə bilər ki, pulları daşınmaz əmlakın satışından Almaniya büdcəsindən alıb. MTN-in qadın generalı apellyasiya şikayətini geri götürüb. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin qadın generalı Natavan Mirvətova barəsindəki hökmdən verilən apellyasiya şikayətindən imtina edib. Bu barədə Natavan Mirvətovanın vəkili Adilə Məmmədova deyib. O bildirib ki, Mirvətova barəsindəki hökmdən apellyasiya şikayəti versə də, sonradan hüquqlarını müdafiə etdiyi şəxsin istəyi ilə geri götürüb. Vəkil şikayətdən imtinanın səbəbləri barədə danışmayıb. Bu iş üzrə təqsirləndirilən digər şəxslər Sübahir Qurbanov, Teymur Quliyev, Füzuli Əliyev, Zaur Məmmədov, Natiq Alıyev, Fərhad Atayev, Anar Şirəliyev, Eşkin Əliyev də apellyasiya şikayəti verib. Onlar barələrində bəraət hökmünün çıxarılmasını istəyiblər. Deputatın bacısı oğlu avtoqəzada öldü. Hacı Qabuldakı dəhşətli qəzanın təfərrüatı növbəti sujetimizdə. Hacı Qabulda baş verən qəzada ölən və xəsarət alan var. Qəza Bakı-Qazax magistralının 115-ci kilometrliyində Hacqabul şəhər ərazisində qeydə alınıb. Tofaş markalı 10CC011 dövlət nömrə nişanlı avtomobil sərt döngədə dəmir ara kəsməyə çırpılıb. Nəticədə sürücü Lerik rayon sakini 1990-cı il təvəllüdlü Şahpələngli Emil Sultanağaoğlu hadisə yerində ölüb. 6 yaşlı oğlu Əli isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bakıda məşhur restoran yanıb. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə daxil olmuş məlumata əsasən, Bakı şəhərinin Nərmanov rayonunda restoranda yanğın baş verib. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın bölmələri və xüsusi riskli xilas etmə xidmətinin qüvvə və vasitələri hadisə yerinə cəlb olunub. Bugünün son xəbərini diqqətinizə çatdırırıq. Binəqədinin yeni başçısı kimdir? Prezident İlham Əliyevin iyunun 6-sında imzaladığı sərəncamla Elxan Allahverdiyev Bakı şəhəri Binəqədi rayon icra hakimiyyətinin başçısı təyin edilib. Vəzifəsini icra edən Binəqədinin yeni başçısının tərcüməyi halı barədə məlumat açıqlanıb. Binəqədi rayon icra hakimiyyətinin rəsmi saytına yerləşdirilən məlumat əsasən, Elxan Şamiloğlu Allahverdiyev 15 iyun 1960-cı il tarixdə Bakı şəhərində anadan olub. 1988-ci ildə Azərbaycan Milli Elmlər Akademiyasının Torpaqşünaslıq və Agrokimya İnstitutunun aspirantura pilləsini bitirib. Əmək fəaliyyətinə 1984-cü ildə başlayıb. Həmin ildən 94-cü ilədək Azərbaycan SSR Elmlər Akademiyasının Torpaqşünaslıq və Agrokimya İnstitutunda müxtəlif vəzifələrdə çalışıb. 1998-ci ildən 2005-ci ilə qədər Meridian MMC-də direktor, 2005-ci ildən 2015-ci ilə qədər Duet firmasının kommersiya üzrə direktor müavini, 2015-2016-cı ildə bank olmayan kredit təşkilatı Credex MMC-də idarə heyətinin sədrinin müavini vəzifələrində işləyib. 2017-ci ildən son təyinata dək Kontinent İnşaat Məhdud Məsuliyyəti Cəmiyyətində direktor vəzifəsində çalışıb. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.